18 iyun tarihlərində Yaşıl Teatrda böyük bir konsert var. Və bu konsert sevilən bir ifaçının konsertidir. Mən bilmirəm, qalıb biletlər qalmayıb, məncə qalmayıb. Ona görə ki, adı gələndə belə artıq hamı deyir ki, yox, gələk qulaq asaq, dinləyək, həzz ala, ruhumuz keyf eləsin. Əziz dostlar, gözəl ifaçı, gözəl dost, Azərbaycanımızın əməkdar artisti Eyyub Yaqubov Maşın Şovda! Sürürəm bejeri taksi Kırılam otur diskləri Kuzası dumbulu kimi Kazirin bir volgadu Qaranlı qoca gemi Döşəməsi yetən amuski Signal italiyanuski Alan ömrəsi day day iski Via yedi taksi Döşəməsi yetən amuski Signal italiyanuski Alan ömrəsi day day iski Via yedi taksi Qazaba Asta ister şehirde tırasıda Ara bir tüslüledi bir yolda sigareti Gaza bas asta asta ister şehirde tırasıda Ara bir tüslüledi bir yolda sigareti Ara bir tüslüledi bir yolda sigareti Bulvara çox yaraşır Sağ ol həbib ala Qazama Sasta asta istər şəhərdə tırazıda Ara bir tüstülədi bir yolda sigareti Qazama Sasta asta istər şəhərdə tırazıda Ara bir tüstülədi bir yolda sigareti Ara bir tüstülədi bir yolda sigareti Şəhərdə tırazıdır Ara bir tüstüledi bir yolda sigareti Qazabaz asta asta İstər şəhərdə tırazıdır Ara bir tüstüledi bir yolda sigareti Ara bir tüstüledi bir yolda sigareti Ara bir tüstüledi bir yolda sigareti
Eyüp Yakubov 17-18 yıl tarihlerinde bizim değerli sanatçımız Eyüp Yakubov'un konserlerinde kim bilet almayıpsa tecrübe alın vakti.